Əgər səni daş atırlarsa həyatım, bax sənə Emin, sən durub belə deyincəsi deyicin, davam elə daş atmaqdır mənə. Azərbaycanın və Dağıstanın xalq artisti İlham Əquliyeva millət vəkili Çingiz Qənizadəyə barəsində söylədiyi fikirlərə görə ikinci dəfə münasibət bildirib. Xalq artisti millət vəkilinə təmsil etdiyi rayonun problemləri ilə məşğul olmağı tövsiyə edib. Bir daha sizə xatırlatmaq istəyirəm ki, mən sizinlə tanış deyiləm və sizi həyatda görsəm tanımaram. Siz bir rayonun millət vəkilisiniz, mən isə dövlətimizin, xalqımızın, ulu öndərimiz Heydər Əliyevin imzası ilə xalq artisti və şöhrət ordeninin sahibiyəm. Dünya sülh səfiri. Onlarla olan titulları isə dilə gətirmirəm. Çünki o məqamlar sizi qıcıqlandırır. Mənim səlahiyyətim sizin səlahiyyətinizdən qat-qat üstündür. Əslində mən sizi yox, siz məni şantaj edirsiniz. Unutmayın ki, mən yarım əsr xalqıma sənətim və xidmət etmişəm. Bu bir igidin ömrüdür. Bəli, mən çox illərdir 7 köçkün ailəsinə sahiblik edirəm. Çörəyimin bir qismini yeməyib onlara halallıqla yedizdirirəm. Yedizdirirəm kəlməsini hər kəs öz səviyyəsində başa düşür. Əgər mənim nə vaxtsa xalqıma qarşı bir günahım olarsa, mən heç bu dünyada yaşamaram. Sizə güya mənim müsahibəmə görə onlarla telefon zəngləri olub. Mənim üçün isə bütün xalq ayağa qalxıb. Fikirləşin, görün bu nə ilə nəticələnə bilər. Deyəsən, siz də Azərbaycan şou aləminə qatılmaq fikrindəsiniz. Mən sizə məsləhət görərdim. Hansı rayonu təmsil edirsinizsə, bir millət vəkili kimi oranın problemləri ilə məşğul olasınız. Bir də ki, gəlin ictimaiyyət arasına çıxaq, görək sizi tanıyırlar, yoxsa məni, o ki qaldı mənim yaşlı qadın olmağıma, sizə arzu edərəm ki, mənim qədər yaşayasınız. Mənim üçün isə yaşın heç bir fərqi yoxdur. Elələri var ki, mənə gəlib çatmaqdır, çata bilmir. Və yaxud bir başqa bir hörmətli, izzətli, bir saygılı bir insana çatmaq istəyirlər, çata bilmirlər. A, neynəsin? Kârız həzm eləyə bilmir. Neynəsin? Başlayır. Fikirləşir, mən neyim ki, mən bir gündəmə gəlir, böyle qoy bu sənətkardır, qoy bir buna söz atım, düzdür, söz atır, PR-laşır. Amma necə PR-laşır? Mən xanımam, mən dünya sülh səfiriyəm, hər şey bir tərəfə qalsın, rəsmi dünya sülh səfiriyəm.